Allah mənə təb gətirir saat saat. Şeir yazıb yaşayıram rahat rahat. Nə ağır daş daşımışam, nə də ki bir çətin həyat. Mən əziyyət çəkməmişəm atam kimi. Mən şeir yazanda sözün həsrətinə düşməmişəm. Şan şöhrətin, var dövlətin niyyətinə düşməmişəm. Şairliyin qapısının minnətinə düşməmişəm. Adam olmaq istəmişəm adam kimi. Ruhun acdı, ruhun acdı, özün toxsan, həyat budur. Biraz azsan, biraz çoxsan, həyat budur. Bugün varsan, sabah yoxsan, həyat budur. Ömür nədir? Sağ ol kimi, salam kimi. Adam olmaq istəmişəm adam kimi. Çox gördüyüm gözəllər də mətin deyil. Əhdləri düz, əməlləri bütün deyil. Heç onları itirmək də mənə elə çətin deyil. Mən əzizmi itirmişəm anam kimi. Hər gecə sevgidən yazıram şey. Ağıl unut deyir, ürək sev deyir. Nəyə qulaq asım, nədir ki xeyir? Mən bu rəyimlə bacarmıram ki. O gedib qəmini saxlayıram mən. Qəlbimi qəmi ilə dağlayıram, mən kişiyəm, içimdə ağlayıram mən. Yalandan gözümdən yaşarmıram ki. Məni yıxır həsrət, yıxdı intizar, bəs edər etdiyim bu giley güzar. Mənə çarı olsa olar tək məzar, bir ölüb canımı qutarmıram ki. Aşıq olan belə edər niyyətin, yaşasın yarının saf məhəbbətin. Neynirəm dünyanın varın, dövlətin, öləndə özümlə aparmıram ki. Mən bu reyimlə bacarmıram ki. Sevgi bir kitabdır, hərif bilməyən onu rahatlıqla oxuya bilər. Heca anlamayan, rədif bilməyən sözü bir-birinə toxuya bilər. O bir kitabdır ki, üz qabığına müəllifin adını özün yazırsan. Sonra həsrət qalıb gün işığına, həriflər aparan yolda azırsan. Sevgi o deyil ki, iş gücün atıb hər dəfə yoluna çıxasan onun. Sevgi o deyil ki, ox kimi batıb gözünə, qəlbini sıxasan onun, yox. Sevgi o deyil ki, əlindən tutub bütün ümidlərini yıxasan onun. Sevgi o deməkdir, o yıxılanda yetişib əlindən tutasan onun. Sevgi o deyil ki, qaşını çatıb yalandan gözünə baxasan onun. Sevgi o deyil ki, yanında yatıb hisslərin yandırıb yaxasan onun. Sevgi o deyil ki, saatin satıb barmağına üzüyü taxasan onun. Sevgi o deməkdir, bir saat görüb əvəzinə dünyanı satasan onun. Əsl məhəbbəti, əsl sevgini həyatda yaşayır hamı bir dəfə. Oğlan da bir dəfə, qız da bir dəfə. Ömürdə baş verir cəmi bir dəfə. Sənin gözlərinə görünə bilməz mənim xəyalıma gələn bir adam. Bilirsiniz, məhəbbət qəribə hissdir. Daşa, çiçəklərə toxuna bilir. Birinin şəninə yazılan şeir bütün ürəklərə toxuna bilir. Birinin ağaran saçlarındadır. Birinin gözündən oxuna bilir. Yeganə əsərdir, içində nə var? Kitabın üzündən oxuna bilir. Bu gün ağlamaq öyrədir bizə. Dünən üzümüzə gülən bir adam. Bəzən xoşbəxtliyinin açarı olur. Cəhdəsinə əl deyməyən qapının. Bəzən içində bir ölü tapılır. Əcəl də belə döyməyən qapının. Qəm qoşulur gəlir xəyallarına. Sən qapını bağla, nə faydası var? Kimdir cavab verən suallarına? İndi otur ağla, nə faydası var? Gözünün yaşını silməyə gəlməz səni həyatından silən bir adam. Gələcəyəm de bir kəlmə, dözərəm. Əybi yox, ümid ver, gəlmə, dözərəm. Mən hər işgəncəyə zülmə dözərəm. Sənsiz ayrılığa dözə bilmərəm. Mən səni itirsəm can itirərəm, ömrümü vaxtından tez bitirərəm, özümdən bezərəm, əl götürərəm, amma sevdiyimdən bezə bilmərəm. Qoymaram dodağın ölümdən deyə, mən özüm ölərəm, bilirsən niyə? Torpağın altında yatarsam deyə, torpağın üstündə gəzə bilmərəm, sənsiz ayrılığa dözə bilmərəm. O gün gülməli bir hadisə oldu, gülmək istəyirdim, gülə bilmədim. Sənin yoxluğundur, mən yox oluram. Bunun sirri nədir? Bilə bilmədim. Xəyalın yuxumu çəkdi oğradı. Göylərə baxmaqdan gözüm ağradı. Həsrətin qəlbimi kəsdi, doğradı. Bir pay vüsalın üçün bölə bilmədim. Özümü öldürmək istədim hətta. İp qaldı əlimdə, açmadım amma. Qorxdum ki, ölərəm, qalarsam tənha. Ölmək də istədim, ölə bilmədim.
dəftərdən, ağacdan, daşdan, qayadan, bircə oturduğumuz skamekadan, hətta telefondan sildim adını. Sən ey bəxtəvər dünyanın bədbaxt qadını, səni ürəyimdən silə bilmədim, səni ürəyimdən silə bilmədim.